Salam, biz Dost Mərkəzindəyik. Burada dövlətin sosial sahə üzrə xidmətləri, yəni pensiya, məşğulluq, əlillik və s. üzrə xidmətlər göstərilir. İndi bu xidmətlərdən eşitmə məhdudiyyətli şəxslər də rahatlıqla yararlana biləcək. Çünki Dost Mərkəzlərində surdo tərcümə xidmətinin göstərilməsinə başlanılıb. Surdo tərcümə xidmətindən istifadə etmək üçün əvvəlcə Dost.gov az saytına daxil olaraq onlayn növbəyə yazılmaq lazımdır. Bunun üçün vətəndaş şəxsi məlumatlarını daxil edir və surdo tərcümə xidmətindən yararlanmaq istədiyini qeyd edir. Dost mərkəzinə gələn eşitmə məhdudiyyətli şəxs qəbul masasına yaxınlaşıb şəxsiyyət vəsiqəsini təqdim edir və surdo tərcümə vasitəsilə xidmət almaq istədiyini bildirir. Sonra növbə aparatından talon götürərək oturur və növbəsini gözləyir. Növbəsi çatdıqda vətəndaş monitorda öz adını və hansı masaya yaxınlaşmalı olduğunu görür. Vətəndaş həmin masaya yaxınlaşır. Burada isə video bağlantı vasitəsilə surdo tərcüməçiyə müraciətinin məqsədini deyir. Surdo tərcüməçi isə məsələnin mahiyyəti barədə sosial agentə məlumat verir. Yəni biz, surdo tərcüməçilər, eşitmə məhdudiyyətli vətəndaşla sosial agent arasında vasitəçilik edərək ünsiyyət məhdudiyyətini aradan qaldırırıq. Bunun sayəsində artıq biz, eşitmə məhdudiyyətli şəxslər də dost xidmətlərindən rahat şəkildə istifadə edə bilərik. Çünki dost bizim də dostumuzdur.